Vətən torpaqlarının işğaldan azad edilməsi uğrunda canından keçən şəhidlərimizdən biri də Cəfərov Cəlil Sulduzoğludur. Cəlil və əkiz qardaşı Xəlil 8 avqust 1998-ci ildə Neftçala rayonunun Şorkənd kəndində anadan olmuşdu. Qəhrəmanımız hələ uşaqlıqdan idmanın sərbəst güləş növü ilə məşğul olurdu. Dəfələrlə rayonlar arası yarışların iştirakçısı və qalibi olmuşdu. Cəlil hərbi xidmətini başa vurduqdan sonra yenidən müddətdən artıq hərbi qolluqçu kimi ordu sıralarına qoşulmuşdu. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 27 sentyabr 2020-ci il tarixindən başlayan vətən müharibəsinə kəşfiyyatçı olaraq qatılmış Suqovuşanın və Talış kəndinin alınmasında Laçın uğrunda gedən döyüşlərdə şücaət göstərmişdi. Oktyabrın 16-sında düşmən snayperi ilə vurulması nəticəsində şəhidlik zərbəsinə ucaldı. Noyabrın 19-unda Şorkənd kəndində dəfn olunmuşdu. Cəlil Cəfərov Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamına əsasən ölümündən sonra igidliyə görə Laçının azad olunması medalı, Suqovuşanın azad olunması medalı, Vətən uğrunda medalı ilə təltif edilib.